Ermənistanın müxalifət liderləri oktyabrın 5-i ölkənin hazırki başnaziri Nikol Paşinyanın istefaya göndərilməli olduğu gün kimi elan ediblər. RTV xəbər verir ki, bu barədə Ermənistan kütləvi informasiya vasitələrində məlumat yayılıb. Etirazçıların liderlərindən biri kimi qələmə verilən Andranik Tevanyanın sözlərinə görə, bütün qüvvələr birləşməlidir ki, oktyabrın 5-də Nikol Paşinyan istefaya göndərilsin. Heç kim bilmir ki, o Ermənistan üçün ölümcül olan hansı sənədləri yenidən imzalamağa hazırdır. Biz buna imkan verməməliyik, deyə Tevanyan bildirib.